Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın mayın 1-inə gözlənilən hava şəraiti açıqlanıb. Mayın 1-də Bakı və ətraf rayonlarda bəzi yerlərdə ara-bir yağış yağacağı gözlənilir. Gecə yarmadanın bəzi yerlərində şimşək çaqacağı ehtimalı var. Səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz olacağı gözlənilir. Ara-bir güclənən şimal-qərb küləyi esəcək. Havalanın temperaturu gecə 10-15 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi normaldan aşağı 755 mm cıvəstı olacaq. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında mayın 1-də bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Ayr-ayrı yerlərdə leysin xarakterli, intensiv olacağı, şimşək yağacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar, qarı yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi ayrılı -ayr yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 11-16 dərəcə isti, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 2-6 dərəcə isti, gündüz 6-9 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.